Dövlət Miqrasiya Xidməti işə götürənlərin məlumatlandırılmasına həsr olunan tədbir keçirib. 200-dən çox işə götürənin qatıldığı tədbir əmək miqrasiyası kvotasının müəyyən edilməsi qaydasına əsasən işləyən miqrantların ixtisaslarının məşğulluq təsnifatına uyğun olaraq göstərilməsi ilə əlaqədar məlumatlandırmaya həsr olunub. Bildirilib ki, yeni sənədə görə işə götürənlər hər il mayın 1-nədək Dövlət Miqrasiya Xidmətinə növbəti il üçün məşğulluq təsnifatı üzrə peşələr göstərilməklə əcnəbi işçi qüvvəsinə tələbat haqqında proqnoz məlumat təqdim etməlidir. Diqqətə çatdırılıb ki, əcnəbilər və vətəndaşlığı olmayan şəxslər, əmək icazəsini onları işə cəlb edən hüquqi şəxslər, sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslər və xarici hüquqi şəxslərin filial və nümayəndəlikləri vasitəsilə alırlar. Tədbirdə vurğulanıb ki, dövlət rüsumu haqqında qanuna dəyişiklik edilərək haqqı ödənilən əmək fəaliyyəti ilə məşğul olmaq üçün əcnəbilərə və vətəndaşlığı olmayan şəxslərə iş icazələrinin verilməsinə və müddətinin uzadılmasına görə ödəniləcək dövlət rüsumunun məbləği azaldılıb. Sonda tədbir iştirakçılarının sualları cavablandırılıb. Görüşdüm, çox məmnunam. Burada aktual məsələlər müzakirə olundu. Deməli, əcnəbi vətəndaşların ölkəyə gəlməsi, onlara iş və müvəqqəti yaşamaq üçün icazə verilməsi məsələləri ilə bağlı verilən suallara ətraflı cavablar verildi. Çox şey əldə elədik, məlumatlarımız zənginləşdi. Buna görə hörmətli prezidentimiz İlham Əliyev cənablarına minnətdarıq.